Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Bakıda və Abşeron yarımadasında martın 12-si səhərdən 13-ü səhərədək şimal-qərb küləyinin əsəcəyi saniyədə 15-20 metr, arabir 23-28, gündüz yarımadanın bəzi yerlərində isə arabir saniyədə 30-33 metrədək güclənəcəyi, martın 11-də arabir yağış yağacağı, 12-sində gündüz yağışın sulu qara, qara keçəcəyi, bəzi yerlərdə intensiv olacağı gözlənilir. Martın 12-sində günün ikinci yarısında çovğun olacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 3-5 dərəcə enəcək. Martın 12-sindən 13-ünə keçən gecə temperatur 0 dərəcəyə enəcək. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək təhlükəsizlik naminə ciddi zərurət olmadan güclü küləkli və çoğunlu havada bayra çıxmamağı tövsiyə edir. Bununla yanaşı, əgər güclü külək və çoğun sizi küçədə haqlayıbsa, yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam löhfələrindən uzaq durun. Elektrik dirəyi və məftillərin hündür ağacların altında dayanmayın. Bu zaman diqqətli hərəkət edərək yaxınlıqdakı binanın zirzəmisində və ya möhkəm tikilidə dayanmağa çalışın deyə nazirlikdən bildirilib.